Herkese selam dostlar, mən Abdullah, bu video ilə qarşınızdayam. Bu video başında gördüyünüz kimi Odd for Loves NFT-ni tanıtım edəcəm. Bu video bu token nədir, nə deyilir, nə işləyir, hamısı haqqında məlumat verəcəm. Video çəkdim və kanalıma abunə olmamı, videomu bəyənməyi, daha çox pütəcə bilən gəlməyinizsə, yorum atıraq bunu mənə bildirməyi yadından çıxartmayın dostlar. Yorumlarda gördüyüm qədər çox insanların NFT-lərin daha çox tanıtımı gəlməlidir, daha çox NFT platformalarını, daha çox NFT kartlarını göstərməyimi istədi. Mən də buna görə sizə NFT-ləri göstərmək qərarını aldım. Bu NFT-lər nədir dostlar? NFT kartlar olur təbii ki, bunlar elə vaxt olur sınırsız və ya sınırlı olur dostlar. Yəni bəzən limit olur, bəzən limitsiz olur. Limitsiz olan kartların dəyəri düşə bilir, amma limitli olan kartların dostlar dəyəri düşmür, təbii ki, artar gedir. Bu dostlar mənim sizə göstərəcəyim NFT də sınırlı sayıdır. Yəni müəyyən bir sayıdadır. Bu NFT-lərin qiyməti niyə qalxacaq dostlar? Çünki artıq bu proyekti yaradanda road map-ini çox əvvəldən hazır eləmişdilər. Artıq bir dənə repçi ilə, məşhur repçi ilə öz işlərini görüblər dostlar. Bu həm repçidir, həm rəssamdır dostlar. Öz işində çox başarılıdır həqiqətən. Ətraflı məlumat verəcəm. Ətraflı məlumat almaq istəyirsiniz, videonu sonra qədər izləyin. Eləcə keçək videosu. Gördüyünüz kimi saytımızın ana planı bu şəkildə. Daxil o qarşımda belə bir səhifə açılıb. Burada ilk öncə qarşımıza çıxan yazı da budur dostlar. İlk gizliliği üzerine qurulmuş bir NFT platforması. Gizliliği üzerine qurulmuş NFT platforması ne demek dostlar? Belki bildiğiniz kadar bazı coinler var ki onları takip eləmək olmur gönderilme zaman. Mesela bunlardan biri Zcash idi dostlar. Tutaq ki siz Zcash'ı bu adresden diğer adrese gönderdi, heç bir şekilde onu takip eləmək olmur. Bitcoin takip eləmək olsa dostlar, ama onu takip eləmək olmur. O da yəni bu NFT-lər daha rahat göndərsəz takip eləmək olmayacaq. Yəni bu da NFT-lərin ilk, yəni bu first deyək dostlar. Yəni bir ilkdir burada. Bu da gələcəkdə yəni 27 gün sonra damğasını vura bilər həqiqətən. Daha çox cəmaət NFT alıb sata bilər sırf bu xəbərə görə. Burada dostlar gördüyünüz kimi özlərinin partnerlərinin linklərini veriblər. Daxil olub bunları incələyə bilərsiniz. Deyək bizim NFT sayəmizə xoş gəlin. Gördüyünüz kimi burada bəzi NFT-lər dostlar, bunların yaratdığı NFT-lər. Təbii ki bunlar sadəcə sadələridir. Gələcək yaxın zamanda çox böyüklərini də gələcək dostlar gördüyünüz kimi. Burada bizi Discord kanallarına çağırın. Yəni dostlar, Discord kanallarına qədər böyük bir community əmələ gətirsələr, o community sayəsində daha çox onların istəyinə uyğun NFT-lər düzəldərlər, onlara görə NFT-lər paylayarlar və bu şəkildə community gücü ilə irəliyə gedərlər. Yəni gördüyünüz kimi 5309 nəfər aktivyə və 20000 nəfərsə toplamaya var dostlar. 20 nəfər bu günün bu saatında aktiv olmadığı üçün aktivdir, amma toplamda onlar da aktivdir dostlar. Yəni həqiqətən möhtəşəm rəqəmdir 20000. Gələcəkdə hədəflər nə dostlar? 100000 Discord nəfərinə çatmaq bunların ən bir hədəflərindən biridir. Daxil oturca bizə burada qaydalar haqqında məlumat verir gördüyünüz kimi. Nə eləməliyik, nə eləməməliyik. Yəni bunların hamısını bir-bir biz oxuyuruq. Və ona görə də diqqətli oluruq dostlar. Yəni qrupda hər hansı bir skam olacaq bir şey yazmırıq. Burada gördüyünüz kimi dostlar, priz 0.08 Ethereum olacağını deyir belə bir şey. Burada daha tarix 15 yanvar. Presale DBT, whitelist 1024, membest 2500 dostlar. Aşağıda da report scan vesaire var. Biz burada bütün qaydaları tanış ola bilirik gördüyünüz kimi. Burada tanış olduqdan sonra artık bunları Telegram qrupuna qatıla bilərik gördüyünüz kimi. CTL kreditdə bunların Discord serverləri var gördüyünüz kimi. Bu Discordun özüdür dostlar. Burada aşağıda bütün qaydalara razıyam deyirsiniz. Server Discord, Discord üyəməsində arkadaşların davetli belə bir bölmə var gördüyünüz kimi. Burada bizə lazım olan hər şeyi oxudum. Burada Purgit sosial var gördüyünüz kimi. Burada girib mesajlaşa bilərsiniz. Gördüyünüz kimi Founder Jeremy hər zaman burada aktivdir. Discord admin var. Moderator var Moko dostlar. Anba an postlar atdılar. Siz də girib like ata bilərsiniz. Məsələn mən bura gəlirəm dostlar. Nə yazıram? Bir raket işarəsi və s. ata bilərəm gördüyünüz kimi bura. Məsələn belə bir dil işarəsi atıram gördüyünüz kimi. Fərqi yoxdur. Yəni burada qrupda aktiv olsanız, adminin gözünə girə bilsəz, yaxşı pul qazana bilərsiniz. Admin hədiyyələr verə bilər sizə. Burada sizə dostlar Osisina, yəni Osisino haqqında məlumat verim. Osisina kimdir dostlar? Osisina çox məşhur repçidir və həm də dostlar rəssamdır. Bu repçinin həqiqətən çox böyük rep işləri olub. 2008-ci ildə öz albomunu çıxardıb dostlar. 2002-ci ildə öz rəsm əsərini çıxardıb. Yəni daha ətraflı yol xəritəsinə baxmaq üçün burada hamısını qeyd edib də daxil olub oxuya bilərsiniz. Mən sadəcə qısa məlumat verdim. Burada onu görürsünüz dostlar. Onun çəkdiyi işlər və sənət əsərləri var və onunla bunlar özlərinə bir yerdə bir NFT platformasında iş görəcəklər dostlar. Bunların NFT platformalarında bu Osisinosun da NFT-ləri olacaq. Bu da böyük xəbərlərdən biridir. Burada JSPiz haqqında məlumat verib dostlar. Burada tokenin nəyə əsaslanacağını, yəni NFT-nin nəyə əsaslanacağını deyib. Burada ERC-721-ə əsaslanacaq. Həqiqətən ERC-721 ən son çıxmış texnologiyadır və bu bəlkə də EIP-211-i bilənlər bilər dostlar. Hər dəqiqə yandırılan Ethereum var idi. Məsələn yeni bir sistemdir da. Bu da yeni bir sistemdir dostlar. Hər zaman yeniliklərə açıq olmaq kripto sahəsində pul qazanmaq deməkdir. Yəni siz də əgər kripto sahəsində işləyirsinizsə, yeniliklərə açıq olmağı heç vaxt yəni özünüzdən qırağa qoymayın. Çünki yeniliklər hər zaman pul qazandırır. Bunu yaddan çıxartmayın.
Təbii ki də şirəyə də getmədən dostlar. Yəni bu yeni dilin bütün pulumu basım olmaz. Ağılla yatırım eləməyə yaddan çıxartmayın. Burada bizim klubumuza xoş gəlmisiniz deyir dostlar. Haqqına məlumat verir təbii ki daxil olub oxuya bilərsiniz. Ruat məbləri var dostlar. 10% nə vaxt tamamlanacaq? NFT-ləri satıb qutaranda dostlar ilk NFT növündə tamamlanacaq. Daha sonra dediyim kimi bayaqçı ki, öz əlavə edəcəklər. Daha sonra bütün işlərini burada məlumatını veriblər. Mən oxumağa ehtiyac duymuram çünki ruat məbləni istəyənlər girib özləri oxusunlar dostlar və yaxud da qrupda sual verə. Bunları komandalar haqqında Jeremy Dun burdadır dostlar gördüyünüz kimi. Osesino Guiz, bayaq tanıttığım adam da buradadır. Rogan Behadi də bu da buradadır dostlar. Özünün musiqisi və s. və Spotify və s. hamısının linkini qoyublar. Burada adresi qoyublar dostlar. Etherscan-dan girib incələyə bilərik. Etherscan-a daxil olduq. Gördüyünüz kimi Etherscan-a daxil olduq. Burada repostet var. Niyə? Çünki bu Secretary NFT olduğuna görədir belədir dostlar. Daxil olub NFT platformasının enginizini incələyə bilərik. Amma mən onu görək duymuram. Ona görə daxil olun birbaşa bunun öz adresinə. Gördüyünüz kimi gizli adresdə isə bir transfer var 50 gün əvvəl belə bir adresdən belə bir adresə göndərib sadə bir şəkildə. Başqa bir dənə Twitter hesablarını incələmədim dostlar. Twitter hesabları qaldı. Daxil olub Twitter hesablarını incələyə bilərəm. Daha sonra da videonu yekunlaşdırarıq. Twitter hesablarında da dostlar məncə aktiv olmalıdır. Çünki mən videonu əvvəl izləmişdim. Dedim ki dostlar 214 nəfər aktiv post paylaşıb 214 dəfə və 3670 nəfər də aktiv takipçiləri var. Aşağı yanaram dostlar Bond James Bond deyə bir tweet atıblar. Yəni maraqlı tweet olub. Bir də mən bunu RT edəyim dostlar. Həqiqətən bəyəndim bu tweeti. RT elədim. Aşağı yanaram dostlar gördüyünüz kimi James Bond buna RT elədim. Burada Binks bunları paylaşıb dostlar. Binks deyə bir nəfər 49000 takipçisi var. Həqiqətən böyük bir işdir. Girib bunları siz də özünüzə RT və s. edə bilərsiniz. Başqa nə edə bilərsiniz dostlar? Bunların postlarına baxıb RT edə bilərsiniz. Belə bir gördüyünüz kimi burada bütün NFT-lərin fotoğrafları var. Girib mən də bu NFT-lərin fotoğraflarına baxıram. Gördüyünüz kimi də göstərim. Belə bir maraqlı bir NFT-lər düzəldiblər. Burada bir yeni bir NFT əlavə olunduğunu deyir. Like atara. Məncə hər şey haqqında məlumat verdim. Bugünlük bu qədər dostlar. Kanalıma abunə olmayın. Videomu bəyənməyin. Daha çox təzə videolar gəlməlisə yorum ataraq bunu mənə bildirməyi yaddan çıxartmayın. Gələcək videoda görüşənə qədər sağ olun, salamat qalın, özünüzə yaxşı baxın. Sağ olun.